hazırda dünya COVID-19 adlı virüsle mübariz aparır. Məhz bu səbəbdən biz sevimli müəllimlərimizdən və sinif yoldaşlarımızdan ayrı düşünürük. Mən belə fikirləşirəm ki, əgər insanlar arasında təmas az olsa, bir o qədər də virus gec yayılır. Sən koronavirus nədir? Canlıdır, cansızdır, böyükdür, kiçikdir, görünəndir, görünməyəndir. O necə yaşayır, necə yayılır? Biz insanlar onun əlində niyə aciz qalmışıq? Bütün suallara cavab vermək üçün biz biologiya fənnini daha dərindən öyrənməliyik. Biologiya həyatın özü. Biologiya canlıları öyrənir və COVID-19 virüsü haqqında bizə məlumat verir. Onunla mübarizə aparmağa bizə kömək edir. İnsan canlılar aləminə aid ən ali varlıqdır. Çünki insanda ali sinir fəaliyyəti daha mükəmməl inkişaf edir. Şuur, nitq, təfəkkür hamısı insana məxsusdur. Bu bacarıqlar bizi digər canlılardan fərqləndirir və imkan verir ki, nəinki özümüzü, digər canlıları da qoruya bilək. Virüsün əsas xüsusiyyətlərindən biri də canlı orqanizmini çoxala bilməsidir. Virüs sözünün mənası zəhər deməkdir. Virüsü adi bir gözlənik mümkün deyil, onları yalnız elektron mikroskop edir. Viruslar həyatın hüceyrəsiz formalardır. Yəni, onlarda qlav, sitoplazma nüvə olmur. Onların orqanizmləri zülallarla əhatələnmişdir və daxilində DNT, RNT olur. Bu nükleyin turşuları üzvü maddələrin saxlanılmasında və nəslə ötürülməsində iştirak edir. Tarixə nəzər salsaq, virus xəstəliklərinin, məsələn, H1N1, H5N1, Ebola kimi viruslarının kütləvi insan tələfatına səbəb olduğunu görərik. H5N1 virusu ilk dəfə 1997-ci ildə Hongkongda müşahidə olunmuşdur. 18 nəfərin yoluxması, 6 nəfərin isə ölümü ilə nəticələnmişdir. 2009-cu ildə virus yenidən mutasiya uğrayaraq insanlar arasında sürətlə yayılmış və insan ölümü 50% olmuşdur. Hazırda COVID-19 virusu tüm dünyaya yayılmışdır. Tanınmış alimlər, biologlar bu virusu məhv eləmək üçün müxtəlif yollar axtarışındadır. Ehtimal olunur ki, bu virus mutasiya uğramış bir virusdur. Əgər sən bu virusdan qorunmaq istəyirsənsə, şəxsi gigiyena qaydalarına əməl etməlisən. Virus insana müxtəlif yollarla daxil ola bilər. Xəstə insana təmas etməsə də, gigiyena qaydalarına əməl etməlikdə biz virusa yoluxa bilərik. Buna görə də sağlamlığımızı qorumalı, immunitetimizi gücləndirməli, gigiyena qaydalarına əməl etməliyik. Əgər siz də sağlam olmaq istəyirsinizsə, evdə qalın. COVID-19-dan qorunmaq üçün əllərimizi tez-tez sabunla yuyaq. İnsanlarla az təmasda olaq, evdə qalaq. Biz insanlar ən ali varlığı və inanırıq ki, bu virusa qalib gələcəyik. Bunun üçün öz aliliyini sübut et və evdə qal. Maraqlı oyunlar təşkil et. Darıxmamaq üçün çoxlu kitablar oxu. Unutmayaq ki, sağlamlıq hər şeydən vacibdir. Sağlam bədəndə sağlam ruh olar. Evdə qal, sağlam ol.